möhtəşəmsiniz, möhtəşəm. Mənim gözəl nənəm, nənə, nənə, can nənə, can nənə, can nənə, can nənə, möhtəşəmsiniz. Çox təşəkkür edirəm. Mənim üçün gəliblər bura, mənim üçün. Təşəkkür edirəm. Sizin ürəyimizsən, bizimin gözümüzün babayısan. Can, çox sağ ol. Sizə nə deyim, sana sizə nə deyim. Yo, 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 siz de mənim canımsınız. Siz de mənim canımsınız. Nə oldu, nə oxuyacaq? Möhtəşəm idi, hə? Möhtəşəm. Aha, canlı? İpəymanı hər tərəfdə gəlirlər. Bu deməli Lənkəran plovudur. Şüyütlü, paxlalı, quzu ətli deməli plovdur, amma unudulubdur bu plov. İndi Xəzər Palasda hazırlayırlar. Bu gün də mənim şərəfimə hazırlayıblar. İnşallah günaydın Azərbaycanda da mən hazırlayacağam və bu da mənim paxlalı plovum. Bacışqam, Elvirişqam, canım mənim üçün hazırlatdırıb. Təşəkkür edirəm. Nömrə 1-siniz. Nömrə 1-siniz xanım. Nömrə 1 psixologiya mərkəzi və onun başında dayanan Elvira xanım. 2 gündür qan eləyirsiniz. Möhtəşəm tədbir təşkil etdiniz. Təşəkkür edirəm. Və yeməklər də möhtəşəm idi. Siz mükəmməlsiniz. Canımsınız. Tədbiriniz dünən möhtəşəm idi. Uğurlar sizə. Sizdən gücəlir. Xoş gələm. Yox, siz həqiqətən möhtəşəm elədiniz. Minnətdaram hər ikinizə. Mükəmməl.